Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nəhcül Bəlağə. İnsanlar üçün elə bir dövrən gələcək ki, onda şaha söz gəzdirəndən başqa heç kəs yaxın olmayacaq. Pis əməllə yalançıdan başqa heç kəs zirək adlandırılmayacaq və əməli düz olan insaflıdan başqa heç kəs zəyif və aciz sayılmayacaq. O zaman Allah yolunda sədaqə vermək və mal sərf etməyi cərimə sayarlar. Qohumlarla keçgəl edərək əlaqə saxlamağa minnət qoyanlar və Allaha bəndəlik etməyi xalqdan üstünlük amili hesab edərlər. Həmin dövrdə paçahlıq kənizlərinin məsləhət və məşvərəti, uşaqların hökmudarlığı, xadimlərin təbiri ilə olacaq. Dünya ilə axirət bir-birinə zidd iki düşmən və bir-birindən ayrı iki yoldudular. Buna görə də dünyanı sevən və ona ürək bağlayan kəs axirətə düşmən olaraq onunla düşmənçilik edir. Bu iki şey şərqlə qərb kimidilər ki, onların ikisinin arasında yol gedən şəxs birinə nə qədər yaxınlaşsa, digərindən uzaqlaşar. Dünyada zahid olub axirətə ürək bağlayanların xoş halına olar yeri qalça onun torpağını yataq və suyunu dadlı şərbət quru anı köynək və duanı üst paltar ediblər beləliklə məsik kimi dünyanı özlərindən ayırıblar Davud əleyhissalam gecənin səhərə yaxın saatında qalxaraq dedi bu elə bir saatdı ki onda bacalan və yol kəsəndən Xalqı zalımlara tanıtdıran, nəşirlərini onların yanında faş edəndən, gecə qaraoğluçusundan və darğanın həmkarlarından və saz, nağara və təbil çalandan başqa doğa edən hər bir kəsin duası qəbul olar. Allah sizə vacibatı əmr edib. Belə isə onları zay etməyin. Həmçinin sizin üçün həddlər müəyyənləşdirir onları aşmayın. Sizləri bəzi şeylərdən çəkindirib. Onların hörmət pərdəsini yırtmayın. Bəzi şeylərdə isə sizin üçün skill edib. O onları unudaraq tərk etməyib. Buna görə də özünüzü onları əldə etmək üçün çətinliyə salmayın. Nə çox halim ki, cahillik və naadanlığı onu öldürür və onunla olan elm ona fayda vermir. İnsanın damarlarından birindən bir parça ət asılıb ki, bu onda olan ən heyrətləndirici şeydir. O qəlbdir. Onun xoşa gələn sifətləri və onlara zidd xoşa gəlməz keyfiyyətləri var. Ona ümid və arzu üst tutanda, tamah və hərislik onu xar edər. Tamahı cuşa gələndə, hərislik onu həlak edər. Ümüdsüzlük ona yol tapanda, həsrət və kədər onu öldürər. Qəzəb və əsəbilik qarşıya çıxanda, hiddət onu boğar. Razılıq və məmnunluq ona yoldaş olanda, çəkinməyi unudar. Qorxu qəflətən onu bürüyəndə, uzaqlaşmaq onu məşğul edər. Əminamanlıqı artanda, qəfilət onu oğurlayar. Müsibət və kədər üz verəndə, Dözümsüzlük onu rüsvay edər. Mal tapanda varlılıq onu itayəsizləşdirər. Yoxsulluq incidəndə dəla və çətinlik onu əsir edər. Aclıq çətinliyə salanda zəiflik onu əldən salar. Toxluğu çoxalıb həddinə aşanda qarnın doluluğu onu zəhmətə salar. Beləliklə həddən aşağı olan hər bir səhlənkarlıq ona ziyan vurar. Və həddi keçən hər bir artıqlıq onun məhv edər. Biz Əhləbeyt ortada olan söykənəcəyik. Dirdə qalmış kəs özünü həmin söykənəcəyə çatdırmalıdır. Həmçinin həddi aşıb qabağa düşmüş kəs də həmin söykənəcəyə tərəf qayıtmalıdır. Əgər məni dağ sepsə parça-parça olub tökülər.